Zəkəriyya peyğəmbərin uzun illər övladı olmurdu. Artıq yaşlanmış, sümükləri zəifləmiş, saçı və saqqalı ağarmışdı. Həyat yoldaşı da çox qoca idi. Onlar yaxşı əməllərdə bir-birlərini ötməyə çalışırdılar. Allahı sevərək ibadət edirdilər. Bir gün mələklər Zəkəriyya peyğəmbərə Yəhya adında bir oğlan uşağının dünyaya gələcəyi müjdəsini gətirdilər. Zəkəriyya peyğəmbər dedi: Özüm də arvadım da belə qoca ikən necə övladımız ola bilər? Bu Allah üçün çox asandır. Axı o sənin özünü də sən heç bir şey deyilkən yaratmışdı. Zəkəriyya peyğəmbər buna əmin olmaq üçün bir əlamət istədi. Onun əlaməti sağlam olsa da 3 gecə adamlarla danışa bilməməsi oldu. Beləcə o, sağlam ikən 3 gün danışmamağı bacardı. Xalqın qarşısına çıxıb onlarla işarə ilə danışdı. Lakin yenə də Allaha ibadətinə davam etdi. Günlərin bir günü Yəhya adlı oğlu dünyaya gəldi. O günahlardan uzaq olan və Allaha ibadət edən əməli salih bir insan idi. O həm də ata-anasına qarşı qayğıkeş idi. Sonradan Allah Yəhyaya da peyğəmbərlik verdi. O da babaları Yaqub, İshaq, İbrahimin yolunu davam etdi. İnsanları Allahın doğru yoluna çağırmaqda İsa peyğəmbərə kömək etdi.